təkrarı düşüklər. Övlad sahibi olmaq evli cütlüklərin büyük bir qisminin arzusudur. Ancaq bu hər zaman çox rahat olmaya bilər və bunun bir çox səbəbləri vardır. Bu səbəblərdən biri də təkrarlanan düşüklərdir. Hansı ki, hamiləliyin 24 həftəsindən əvvəl sonlanmasıdır. Hamiləlik həftəsi irəlilədikcə düşük ehtimalı azalır. Daha əvvəl düşük baş vermiş bir qadında təkrar düşük ehtimalı 25%-dir. Bir çox qadın hamiləliyin çox kiçik həftəsində düşük etdiyindən bunu ağır bir aybaşı qanaması zənn edərək anlamaya bilər. Hamiləliklərin 10-20% vaxtdan əvvəl düşüklə nəticələnir. 3 ya da daha çox düşük yaşanmasına isə təkrarlanan düşüklər deyilir. Hər 100 qadından biri təkrarlanan düşük yaşaya bilir. Düşüklərin 75% hamiləliyin 16-cı həftəsindən, 62% isə hamiləliyin 12-ci həftəsindən əvvəl baş verir. Təkrarlanan düşüklərə səbəb ola biləcək bir çox faktor vardır. Artan ana yaşı və əvvəlki düşüklərin sayda hamiləlik itkisi üçün risk faktoru kimi görülməkdədir. Yaş artdıqca düşük etmə riski artır. Qadın 40 yaşından böyüksə, hamiləliyin düşüklə sonlanma riski yüksəkdir. Kişilərin yaşının böyük olması da düşük riskini artıra bilir. Düşüklər iki kateqoriyaya bölünür. Birinci düşük heç canlı doğum etməyən qadınlarda hamiləlik itkisini ifadə edir. İkinci düşük isə daha əvvəl canlı doğum edən qadınlarda hamiləlik itkisi olaraq adlandırılır. Düşüklərin səbəbini tapmaq üçün bir çox analizlər həyata keçirilir. Bunlar cütlüklərdə xromosom analizi, uşaqlıqla əlaqəli problemlər tapmaq üçün ultrasonografi və ehtiyac olarsa hitreskopi edilə bilər. Tiroid analizləri, immun sistemi ilə əlaqəli səbəbləri aşkar etmək üçün antifosfolipid antikorları baxıla bilər. Əlavə olaraq aclıq qan şəkəri, şəkər yükləməsi və trombofiliya, yəni laxtalanma diaqnozunu qoymaq üçün tromboz paneli mutasiya faktorları araşdırılmalıdır. İnfeksiyalar üçün vaginal yaxmadan analiz götürülməlidir. Çünki mikoplazma, ureplazma, xlamidiya infeksiyaları, toksoplazma, herpes simpleks virus infeksiyaları, rubella, stemegala virus infeksiyaları hamiləliyin düşüklə nəticələnməsinə səbəb ola bilər. Genetik faktorlar isə düşüklərin ən sıx rastlanan səbəblərindən biridir. Araşdırmalar düşüklərin bir çoxunun xromosom anomaliyalarına bağlı olduğunu göstərir. Ana və atadan hər hansı birində xromosom anomaliyası olarsa, mayalanma zamanı embriyonda xromosom sayında və quruluşunda anomaliyalara yol aça bilər. Xromosomların sayındakı dəyişikliklər hamiləliyin ilk trimestrindəki düşüklərin 50-70%-ni təşkil edir. Bu düşüklərin 50%-i trizomiyalardır. Xüsusilə də 16, 21, 22-ci xromozomların trizomiyası. 10%-i monozomilərdir, misal olaraq Turner sindromu və 20% isə əlavə xromosom sayına sahib olanlar triploidlər və tetraploidlərdir. Trizomi 13, 18 və 21 ən az frekansda rastlananlardır. Balanslı olmayan robertasyon translokasiya daşıyıcısı qadınlarda təkrarı düşük riski yüksəkdir. Bətindəki körpə trizomi 13, 14, 15, 21 və 22 xromosomu daşıyarsa, bu hamiləliyin ilk 12-ci həftəsində düşüyə səbəb olur. Heteroxromatin artışı da düşüklərə səbəb ola bilər. Misal üçün, birinci xromosomun qısa qolunda heteroxromatin artışı olduğu halda ilk 3 ayda hamiləliyin düşüklə sonlanması ehtimalı 80%-dir. Eləcə də 9-cu xromosomda heteroxromatin artışı olarsa 56-16% və 16-cı xromosomda heteroxromatin artışı olarsa 100% düşüklə nəticələnir. Təkrarlanan düşük şikayətlə yaxınlaşan ailədə genetik olaraq düzgün diaqnoz qoymaq üçün xromosom analizinə baxılıb hər hansı bir qüsur aşkarlanmazsa, trombofiliya panelləri, HLA genotiplənməsi və daha sonra da ehtiyac olunarsa, adəti düşüklərlə əlaqəli sindromlara baxılmalıdır. Translokasiya, heteroxromatin artışı, satellit kimi xromosom anomaliyaları fenotip olaraq heç bir əlamət göstərmədiyi üçün karyotiplənmə
olmadan dəqiqləşdirmək mümkün deyil. Düşüklə nəticələnən hamiləlikdə vacib faktorlardan biri də genetik faktor olduğuna görə evlilikdən əvvəl və həmçinin hamilə qalmazdan əvvəl cütlüklərin əsas olaraq xromosom analizindən keçmələri məsləhət görülür. Sonda onu da qeyd etmək istəyirəm ki, təkrarlayan düşüklərə səbəb olan faktorların diaqnozu və analizləri Afgen Genetik Diaqnoz Mərkəzində ən müasir avadanlıqlar vasitəsilə həyata keçirilir.